Əziz həmvətənlərim, sevgili soydaşlarım, anaların, bacıların, qardaşların, dünyanın başının üstünə almış bu qara buludun Azərbaycanımızdan yan keçməsi üçün hər birimiz gərək diqqətli olaq. Verilən tapşırıqlara, edilən tövsiyələrə, dövlətin verdiyi qərarlara diqqətli olaq, laqeyd olmayaq. Bir nəfərin bu işə ciddi yanaşmaması, minlərlə insanı virusa yoluxdurması fəlakət deməkdir. Xahiş edirəm, rica edirəm sizdən, evdə qalaq, sağlamlığımızı qoruyaq. Hörmətlə, sevimliniz Ağalar Bayramov. Görsən vacib işin yoxdur, evdə qal, həm özvü, həm doğmaları bu nəzərə al. Əziz Azərbaycan vətəndaşları, xüsusən də Suraxanı rayonunun cəmatı, sizə səslənirəm. Mən bilirsiniz ki, adımdan, təxəllüsümdən bəllidir ki, mən Qaraşıxurda doğulmuşam, orada böyümüşəm və düşünürəm ki, Suraxanı rayonunda mənə inananlar daha çoxdur. Ona görə də sizə səslənirəm. Bacardığınız qədər evdə qalın. Bütün dünyada tüğyan edən koronavirusla infeksiyada Azərbaycan dövləti də öz vətəndaşını qorumaq üçün üzərinə düşən bütün vəzifələri icra etməkdədir. Bütün güc strukturları, sağlamlığınızın keşiyində dayanan həkimlər gücləndirilmiş iş rejimində işləyirlər. Onu da nəzərə almaq lazımdır ki, biz evdə qalmaqla sevdiklərimizi, əzizlərimizi, övladlarımızı, analarımızı, atalarımızı biz bu infeksiyadan xilas etmiş oluruq, qorumuş oluruq. Eyni zamanda sağlamlığımızın keşiyində dayanan həkimlərin işini azaltmış oluruq. Əziz dostlar, əlbəttə, biz bu mübarizədə bir olmalıyıq. Çünki dövlətimiz bizsiz, biz də dövlətimizsiz güçsüzük. Amma biz birlikdə güclüyük. Evdə qal, Azərbaycan. Mənim əziz Suraxanlarım, bu günləri baş verən hadisələri nəzərə alaraq, mən hər birinizə üzümü tutub deyirəm, evdə qalın. Çünki evdə qalmaqla biz həm özümüzü, həm ətrafımızda olan uşaqlarımızı, əzizlərimizi, yaxınlarımızı qorumuş oluruq. Buna görə də hər birimiz buna riayət etməli, bizə verilən tapşırıqları həyata keçirərək həm özümüzü qorumalıyıq, həm də ətrafımızdakıları. Mən xahiş edirəm, evdə qalın, qohumlarınızı, sevdiklərinizi düşünərək bu aksiyaya qoşulun. Prezidentimizin dediyi kimi evdə qalın və sağlamlığınızı qoruyun. Əziz Azərbaycan vətəndaşları, hal-hazırda bütün dünyanı koronavirus xəstəliyi bürüyüb. O cümlədən də bizdə, Azərbaycanda da o qeydiyyatdan keçib. Bizdə də xəstəliyi var. Yeganə xəstəliyə qarşı mübarizə nədir? Öydə oturmaq, bütün təlimlərə riayət etmək, ancaq öv şəraitində. Mən hələ başa düşürəm ki, əgər biz riayət eləsək, bütün insanlar, bütün uşaqlarımız, nəvələrimiz, ailəmiz, biz bu koronavirusə qalib gələcəyik, inşallah. Mənim sizə tövsiyəm odur ki, bugün özünə təcrid və evdə qalmağınız çox məsləhətlidir. Biz buna görə məsuliyyət daşıyırıq. Gənclərimizin, gələcəyimizi düşünməliyik. Biz energetikla 24 saat sizin xidmətinizdəyik. Siz də evdə qalın. Allah hamıya kömək olsun. Amin.